El tikeni yel yıxa bilməz deyirlər. Bugün uzun illik həsrətinə son qoyduğumuz el obamız yenidən canlanır. Dağlarında qoyun quzu gəzir, torpağında açan ətirli çiçəklər göz oxşuyur, təndirlərində isə dadından doymadığımız çörəklər bişir. Əməkdaşlarımız Rəhilə Rafiq qızı və Namiq Ağayev sizi Kəlbəcərin əsrarəngiz yaylaqlarının bir günü ilə tanış edəcək. Öz gözəlliyi var. Yay fəsli isə yaylaqları ilə seçilir. Bu mənzərə, bu yaşıllıq, bu təbiət sizə tanışdır. Kəlbəcər dağlarının qoynuna sığınan yaylaqlardayıq. Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Çərəf çirə. ...22 yaşımda kətdən çıxmışıq biz. Böyürbinə kəndində yaşamışıq. Mən özüm doğulmuşam, həmən kətdə doğulmuşam. Burada atamın yurdudur. O qədər həyəcanlarımız olub ki, yəni bu torpaqları görəndə özümüzü gözümüzə inanmamışıq ki, biz bu torpağa qayıtmışıq. Dururam, qəşəb bir çay içirəm. Çaydan sonra gəl mallarımı sağıram. Mən çay içməsəm masağa bilmirəm. Malımı sağıram, gətirəm onu, pendir eləyirəm, xama eləyirəm.
Azərbaycan ordusunun Laçın ve Kəlbəcərdəki mövqeleri ateşə tutulub. Müdafiə Nazirliyinin məlumatına görə iyulun 12 saat 13.50'dən 17.00'dək Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Qarakilsə rayonunun Qızılcıq ve Basarkeçə rayonunun Yuxarı Şorca yaşayış məntəqələri istiqamətlərində yerleşen mövqelerinden Azərbaycan ordusunun Laçın rayonunun Minkənd ve Kəlbəcər rayonunun Molla Bayramlı yaşayış məntəqələri istiqamətlərində yerleşen mövqelerini atıcı silahlardan fasilələrlə ateşə tutub. Bölmələrin tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cevap tedbirleri görülür.